Salam, hər vaxtınız xeyirli olsun. Bugün sizə çox ləzzətli xaş hazırlayacağım. Marketdən təmizlənmiş və doğranmış inək ayaqları aldım. Yuyub təmizlədikdən sonra qazana qoydum. Üzərinə su əlavə etdim. Qaynamaya qoydum. İndi isə onun əlini yığıram. Mən onu iki dəfə qaynadıb, suyunu boşaldıram. Yenidən su əlavə edib, qaynamaya qoyuram. Duz və sarı kök əlavə edirəm. Zövqə görə xaşa 1 ya 2 soğan ata bilərsiniz. Gördüyünüz kimi sümüklər ətdən ayrıldı. Mən sümükləri yığıram. Xaşımız artıq hazırdır. Sarımsağı rəndədən keçirib ona sirkə əlavə edirəm. Bu bir növ xaşın məzəsi sayılır. Xaşı sadə şəkildə sunum edirəm. Hazırlayan hər kəsə xoş olsun. Xaş sümüklərin bərkməsinə çox yardımcı olur. Həmçinin bədənin müdafiə sistemini möhkəmləndirir.